miting olasıdır. Bu da haman bu fəxputslarla bağlı. Səhdadaşlarımız şu şikançələrə məruz qalır, Urmuc höyli ilə bağlı baş vermiş olaylarla bağlı bir miting düzənləyə bilər nəzərdə tutulub və onun haqqında daha ətraflı öyrənmək üçün sayın Fəhrəddin bəy Hacvəyli telefonundadır və mən məmniyyətlə Fəhrəddin bəyə söz vermək istərdim. Fəhrəddin bəy, xoş gəltdik və buyurun bu vaxta mümkün qədər geniş bir məlumat verin. Buyurun. Akşamın hayır olsun. ve olsun. Her vakit ee, sizlere saygılarımı ve dinleyicilere, bütün tamaşaçılara, günahsız tamaşaçılarına, yani şimdi güneyde dinleyen kardeşlere, ben sizin de ee, dediğiniz gibi, demek e, ayın saat 15-16'da Yani 15 saatlik gecesinin geçtiği bu to uh, have the kids to them müəllərimizdən iştirakları ilə, sadəcə olmak tabii ki, qatılmaq, iştirakları dəstək olmalarını, e, Güney'de baş verənlərə, Güney Azərbaycanda baş verənlərə e, vaqiyyət qalmamalarını, orada olanlara, oradakı insanlara, e, qanı ilə, meydanlarda olan insanlara, heç olmasa sözünüzlə, No, həmin e, gölün quruması həm həmin ərazidə yaşayan azərbaycanlıların, İran adlı ölkədə yaşayan azərbaycanlıların, farsların, həm də həmin ətrafda yaşayan bütün bölgə ölkələrinin həm e, bir ittifaqda olmaqla, həm onlar Azərbaycanla daxil olmaqla, digər bölgə ölkələrinin də problemi. Çünki qurumlu göl bu yolla təhdiddir. Onu yerində miyon tonlarla və ya minlərlə tonlarla suzu yığmaq Ve hemen tuz bölgenin bütün tarımını, bütün kent tesafatı, qarşı göstərmək məsələsi. Bölge insanların məşğulətini əllə almaqla, həmin bölgədə yaşayan insanların çəki təsərrüfatında məşğul olması, maldalıqda məşğul olması üçün bütün zəruri şərtlər, imkanları onların ələnəmamız, istifadə olmaqda tədqiqini yaşamaq, mərkəzi cəzəmdəki mallarla məşğul olmaq üçün. Belə bu ardınca nədir? Həmin bölgədə yaşayan insanlar təmir obyektləri yaradılacaq. Yeranı çətlərinə doğru, fəaliyyətlərə doğru. O qonulmada Azərbaycanlılar kompostlaşaq qülləri gördüyünüzə sübutləməyə məqsəd olacaqlar və pas bölgələri çərçivəsində digər bölgələrin təsiri ilə yerlərdə artıq yalnız onlar olacaqlar. Və bu uzun düşünülmüş strategiyanın e, daha doğrusu e, düşünülmüş bir strategiyasıdır. Azərbaycanlıları assimile etmək, Azərbaycanlıları dağıtmaq, pas bölgələri çərçivəsində əritmək və gələcəkdə Azərbaycanlı yoxdur, türk yoxdur, türk davlında yoxdur. Məqsədi nədir demək? o işlənmişdir və o sadəcə təbiət hadisəsi təbiçi bu təbi əlamətlərdən e, e, də qaynaqlanmır. E, bunun çətkəsar e, e, fətiq e, inşa üçün barədə tikilir, plan. Amma mən belə düşünürəm və bir də belə düşünürəm ki, bu mənfasında məktəb tikiləcək, yolun qurulması, ətraf ərazinin düzəltilməsi əsasən insanların bir-arada məhəlləsini özümə həftəyə qədər düzəltmək və onların köçü oralardan çıx bunlara dur demesek alakalı ki olabilir ki bundan da büyük felaket. E, çünkü e, bu rejim, belə bir rejim ki mən üzül istedim, bir ifadə caiz değil ama bir hayası olmayan, yani hayasız bir rejimdir ki bunlar bugün bir evinizde onun cevabını görmürlər ona karşı bir karşılarında bir təhkik görmürlər. Siz sabah 2, 3, 5, yani gedən o artan pillerdir. E, yani bundan da büyük felaket başlıdır. Ve e, e, qadirin düstü e, şeiri var. Orda ki yorulduqça qırıldıq, qırıldıqça yorulduq. Yəni biz bu gün yorğun düstü. Bu gün ki əliyət təqdirində fikrini ifadə etməkdə, təkririni buna şərh etməsə yorğun düstü. Və yorğunluq müşkilindən daha bundan böyük bir əlaqətə güclər olanda təsir göstərmək, eee öz etrafını ortıya qoya bilmək imkanı göstərmək sən say, fərhədin də təxmin e, sentyabrın 29-da nə qədər insanların o mitinqə gəlməsi nəzərdə tutulur gözləndir. Jamaət, mən bir şey deyərdim. Əslində fay e, bu, bu tədbirlərin xüsusən də ölkədən xaricdə olması, xaricdə bə, başlayan tədbirlərdə fay, yəni kəmiyyətin e, rolu o qədər də böyükdür. Yəni ki, əhəmiyyət deyil, əsas o bir mühitdəki var. Keyfiyyətdə. Çünki Azərbaycan Almaniyada böyük bir ölkədir, böyük bir ölkədir və bunun üzürsəm xırdalıqlarını istəmirəm varam ancaq böyük bir qeyd etmədim ki, yəni mənqlə xərcləri baxıdım böyük bir ölkədir. Yəni belə deyək ki, kimsə 15-20 dollar versin, gəlsin və təsdiq iştirak etsin o qədər. Bunun təbii ki böyük xərcləri var. Həmçinin həftə içi keçilir. Siz elə bir həmin vaxta təyin elənmiş ki, həm vaxtı təsdiqçilər ordusuna gəlsin. İştirakımızı bütün müşahidə etmə göstərmək və digər ə fürsətin tədbirin təqdimatına olaraq verəcək bu hərçə. Yəni iş məsələsi, insanların işləmə məsələsi bir tərəfdən düzəlməzdə. Həmçinin gəliş-getmə nəqliyyat məsələləri o üzərinə gələndə, çəkiliklə baxdıqda hazır 10 nəfər, 15 nəfər, 20, 50 nə qədə olacaq da, yəni bu söhbət həqiqətən səfəddir. İctimaiyyətin ortaq bax 100 nəfər də ola bilər, amma ortaq 20 nəfər də ola bilər. Bu heç nəyi dəyişmir. Yəni bu bir düşüncədir. Bu düşüncəni bir nəfəsdə ifadə edə bilər, 100 nəfəsdə ifadə edə bilər. Heç nə dəyişmir. Həmin şey bu ıı, İran haqqında çıxarılan. Yəni, İranun daxilində bir keyfiyyəti, bəlkə, bəlkə də keyfiyyəti bəlkə də nəzərə almaq olan. Nə qədər insan çıxır? Milyon, 2 milyon, 2.3 milyon. Amma bu bura, burada burada ə, insanlar qaraxəndə yaxşı yaşayır. Aydındır, bəli, aydındır. Yəni, Çox təşəkkür yəni, edirəm yəni, yəni, sayın Məhəmməd. Çox sağ olun. Təşəkkür edirəm. Mən İmkan, çatdığım çağırışa görə və bir daha e, dostlardan təşəkkür e, xahiş edirəm ki, e, imkanları daxil edə. Demək, Almaniyanın fərqli yerlərindən, Hamburqdan, e, Nördbekdən, Frankfurtdan gələcək insanlar olacaq. O, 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 tarixi və adresini bir də ha də da deyim, sonra sizə nə sağoluşam. E, Demək, adres e, Sportivskoye aleya, Berlin şəhəri, Sportivskoye, yəni o da məşhurdur. Berlin və ə, tarix 29 sentyabr saat 0 yerli vaxtla Almaniya vaxtında saat 15:16, yəni 1 saat 17-də başlayacaqdı. Bir də sizlərə təşəkkür edirəm cavablar üçün. Bütün gəraciyə təşəkkür edirəm. Və bizi dinləyənlərə də qayğılarımı bildirirəm və dünən Azərbaycanda qonaq çıxanlar üçün məhəmmə olun. Bu bizim sonuncu şansımızdır bu şaxdan düzaçıq, anlaçıq, uzaq çıxmalıyıq. Və bizə bir dünyanız. Çox təşəkkürlər. Çox sağ olun. Təşəkkür edirik.